Bakıda məktəb direktorunun əxlaqsızlıq təklifi müəlliməni işsiz qoyub. Xəzər rayonu Şüvəlan qəsəbəsində yerləşən sağlamlıq imkanları məhdud uşaqlar üçün nəzərdə tutulmuş 12 nömrəli xüsusi internat məktəbinin keçmiş əməkdaşı Gülnar Ələsgərova məktəbin direktoru Allahverdi Vəliyevin əxlaqsızlıq təklifinə yox cavabı verdiyi üçün işindən çıxarıldığını iddia edir. Gülnar Ələsgərova işə bərpa və buraxılmış iş günlərinin əmək haqqının ödənilməsi tələbi ilə məhkəməyə müraciət edib. Virtual az.org saytına müraciət edən şikayətçi başına gələnlərə danışıb. O bildirib ki, direktor Allahverdi Vəliyev ona 800 manat maaş, torpaq sahəsi təklif edərək Vəliyeva ilə intim münasibət qurmaq istədiyini deyib. Müəllimə buna etiraz etdikdən sonra isə işindən çıxarılıb.